yemək duanın qəbul olması üçün yaxşıdır? Bunu deyiblər bəzi alimlər, məsələn İmam İbn Teymiyyə rahimehullah özünün yazdığı İqtida kitabında, Sırat-ı Müstəqim məşhur kitabı var. Orada deyir ki, duanın əvvəlində, ortasında və axırında Peyğəmbərə salavat gətirmək ən güclü səbəblərdəndir deyir. Nəyin səbəblərindən? Qəbul olunması üçün ən güclü səbəblərdən biridir deyir. Və deyir, Ömər ibn Xattabdan bu barədə əsər varid olub, düzdür bu mərfu kimi də varid olub, mövquf kimi Ömər ibn Xattaba dayanan əsər, mövquf deyirlər buna. Var mərfu, Peyğəmbərə dayanır, var mövquf, sahabəyə dayanır. Deyir, Ömər ibn Xattabdan varid olub ki, o belə deyir, İnnəd duaə mövqufun beynəs-səmai vəl-ard. Dua deyir, yerlə göy arasında dayanıb deyir. La yes'adu minhu şey, qalxmır dua göyə. O vaxta qədər ki, tusalliyə alə nəbiyyik. Allahın Rəsuluna salavat deməyincə. Peyğəmbərə salavat deyənə qədər, gətirənə kimi deyir, Ömər ibn Xattab deyir sahabə, dua ortasındadır. Yerlə göyün ortasında dayanmış haldadır, qalxmır heç nə səmaya. Və İmam İbn Kəsir rahimehullah deyir ki, bu əsər isnaduhu ceyyid. İsnadı yaxşıdır. Yaxşı isnaddan gəlib Ömər ibn Xattabdan. Ona görə alimlər buna əsasən deyiblər ki, duadan qabaq Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirmək yaxşıdır və icabət üçün səbəblərdəndir. Əbu Süleyman Əd-Darani rahimehullah deyir ki, insan ehtiyacını Allahdan istəməmişdən qabaq Peyğəmbərə salavat gətirsin. Sonra istəsin. Sonra qutaranda bir də Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirsin. Və bu Allahu ələm həm duanın ədəblərindən və yaxşı olan əməllərdən icabət üçün səbəblərdən sayılır. Allah daha doğrusunu bilir.